havaların en büyük ve en küçük kıymetlerini tapın, eğer varsa. Hemşe olduğu gibi teklif edirəm, məsələni video bakmamışdan qabaq sərbəst həll etməyə çalışırsınız. Burada iki bənd verilib, A bəndi, B bəndi. Birinci A bəndindən başlasaq, 3 çıxılsın, 2 sinus alfa, kosinus alfa, vurulsun tangens alfa. Bu ifadənin ən böyük və ən kiçik qiymətlərini tapmaq üçün, əgər burada bir yanlış istiqamətdə başlasaq, burada yanlış nəticə gəlir. Yəni, nə demək istəyirəm? Yəni, burada tangens alfa, əgər sinus alfa, bölünsün, kosinus alfa kimi görsədib və nəticədə kosinus alfa ilə kosinus alfa ixtisar eləsək, onda alınan ifadə olar 3 çıxılsın 2 sinus kvadratı, 2 sinus kvadratı alfa. Ki burada kosinus alfa itdi, yəni kosinus alfanın alabiləcək qiymətlər artıq burada yoxa çıxdı. Ona görə də funksiyanın qiymətlər çoxluğu da dəyişiləcək. Bu baxımdan bu istiqamətdə məsələni həll etmək bu yanlış nəticə gətirib çıxaracaq. Ona görə də biz başqa istiqamətdə, yəni 2 sinus alfa, kosinus alfa ifadəsi, 2 sinus alfa, sinus 2 alfa bərabər olduğuna istifadə edək. Onda bu ifadəmiz bərabər olar. Bunlar qalsın arada. Bərabər olar. 3 çıxılsın. Sinus 2 alfa. Vurulsun tangens alfa. Sinus 2 alfanın da tangens alfanı ifadə edəcək. Sinus 2 alfa. Bərabərdir. Bilir ki, 2 tangens alfa bölünsün. 1 üstə gəl tangens kvadratı alfa. Bucağın yarım bucaqların ifadəsi düsturlarına görə. Sinus 2 alfa, 2 tangens alfa bölünsün. 1 üstə gəl tangens kvadratı alfa. Onda burada yerini qoysaq sinus 2 alfanın yerinə alınar 3 çıxılsın. 2 tangens alfa bölünsün 1 üstə gəl tangens alfa. Bu tangens alfanın hasili onda olar burada kvadratı. 3 çıxılsın 2 tangens kvadratı alfa bölünsün 1 üstə gəl tangens alfa. Belə bir ifadə alınır. Bu kəsri burada kvadrat da var. Bu kəsri indi sadələşdirsək kəsri görsədək belə bir şəkildə. Və daha doğrusu, birinci bunların hamısını ortaq məxrəci gətirsək, onlar ortaq məxrəci 1 üstə gəl tangens kvadratı alfa. Bu tərəfdə onlar 3 üstə gəl tangens kvadratı alfa. Daha doğrusu, 3 tangens kvadratı alfa. Çıxılsın 2 tangens kvadratı alfa. Bərabərdir. Tangens kvadratı alfalar biri qalar biri, yəni nəticədə 3 üstə gəl tangens kvadratı alfa bölünsün 1 üstə gəl tangens kvadratı alfa. İndi bunu da bu ifadəni də əgər 3-ü görsəsək 2 üstə gəl 1 kimi görsəsək və 2 yeri parçalasaq kəsri onda anlar 2 üstə gəl, tam yazım bunu aydın olması üçün, 2 üstə gəl, 1 üstə gəl, tangens kvadratı alfa kimi yazaq, 1 üstə gəl, tangens kvadratı alfa. Bunu da 2 kəsirə ayırmaq üçün, yəni 1 kəsir olar bu, 2-ci kəsir də olar bu. Və nəticədə olar 2 bölünsün, 1 üstə gəl, tangens kvadratı alfa, üstə gəl, 1. Bu ifadəni keçirdim mən bu tərəfə, burada biz üçün yer qalsın. 2 bölünsün 1 üstə gəl tangens kvadratı alfa üstə gəl 1. Belə bir ifadə aldıq. Onda bu ifadəni buradan silim, bu artıq manikiri eləməsin bizə, boş yer tutmasın. Deməli, aldıq ki, ifadəmiz bərabər oldu, belə bir nəticə gəldik çıxdı. Bunu yazaq buranın deyil. 2 bölünsün, 1 üstə gəl tangens kvadratı alfa, üstə gəl 1. Bunu ala biləcək qiymətlər çoxluğunu araşdırmaq üçün funksiyanın, tangens funksiyasının xasiyyələrini istifadə edirik. Bilirik ki, tangens
alfa funksiyası tangens alfa müsbet sonsuzluğundan menfi sonsuzluk intervalında bütün kıymetleri alır. Ama tangens kvadratı alfa ise bu hemşire sıfırdan büyüğüydü. Şimdi eğer bu ifadenin her iki tarafına 1 ala verirsek, sola da 1 ala verir, sağa da 1 ala verir. Şimdi ise bu ifadenin berabersizliği her iki tarafını 1 üstte gel tangens kvadratı alfaya bölecek. Yani bu ifade müsbetti, sıfırdan büyüğü beraberdi. Ona göre de bu berabersizlik bölse, berabersizlik işaretini değişmez. Neticede alınlar sağ tarafta 1, sol tarafta alınlar 1, sağ tarafta ise alınlar 1 bölünsün. Tangens kvadratı, bir tangens kvadratı alfa üstte gel 1. İndi ise buradan da her iki tarafı 2'ye vursak, burada olar 2. 2 müsbət edirdi, yəni yenə bərabərlik işarəsini dəyişməz. Və 1 də əlavə edə bilərik hər iki tərəfə. Bu tərəfi də əlavə edirik, bu tərəfi də 1 əlavə edirik. Və nəticədə aldıq ki, 2 bölünsün 1 üstə gəl tangens kvadratı alfa üstə gəl 1. Kiçiyi bərabərdir 3-dən. Deməli, bizim ifadə, araşdırdığımız ifadə nəticədə bu 3-dən kiçiyi bərabərdir. Yəni ən böyük qiyməti 3-ə bərabərdir. Ən kiçik qiyməti bəs neçə bərabərdir? Ən kiçik qiymət burada yoxdur. Nəyə görə yoxdur? Bunu analiz edək. Yenə də tangens funksiyasına görə araşdıracağıq. Birinci ilk növbədə belə baxanda sol tərəfə buradan görürük ki 1 üstə yəni hansısa bir ifadədir, kəsir. Yəni, bu ifadənin ən aşağı qiyməti 1 var. Deməli, ən kiçik qiyməti 1 ola bilər. Amma burada fikir versək, tangens funksiyası dedi ki, mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər qiymətlər ala bilir. Tangens kvadratı alfa isə 0-dan böyük bərabər. Deməli, tangens funksiyası kvadratı alfa, bunu yazaq bura, məsələn, tangens kvadratı alfa həmişə 0-dan böyük bərabər olduğuna görə, bucaq böyüdükcə, alfa böyüdükcə funksiyanın qiyməti də tangens funksiyası da artır. Sonsuzluğa qədər artır. Və nəticədə bu kəsir, kəsirin məxrəci. Tangens funksiyası sonsuz böyüyür, məxrəc sonsuz böyüyür, bu müsbət sonsuzluğa gedir. Nəticədə kəsir özü sıfıra yaxınlaşır. Bu özü sıfıra yaxınlaşır. Amma heç vaxt sıfıra bərabər ola bilmir. Sıfıra yaxınlaşır, amma sıfıra bərabər ola bilmir. Ona görə də bu ifadə ən kiçik qiyməti yoxdur. Həmişə 1-dən böyükdür, amma bilmir neçədir. Ən kiçik qiyməti 1 deyil. Həmişə 1-dən böyükdür. Ən böyük qiyməti isə 3. Tapdıq ki, 3-dür. Deməli, funksiyamızın ən böyük qiyməti 3. Ən böyük qiyməti 3. Ən kiçik qiyməti isə yoxdur. İndi isə B bəndinə baxaq. 3 sinus alfa çıxılsın 4 kosinus alfa. Bu ifadənin ən böyük və ən kiçik qiymətlərini tapmaq üçün köməkçi bucaq daxil etmə üsulunu həll edəcəyik. Yəni bilirik ki, A sinus alfa üstə gəl B kosinus alfa bərabərdir C tənliklərini həll edərkən köməkçi bucaq daxil edirdik. Köməkçi bucaq daxil etmək üçün hər iki tərəfi kök altında A kvadratı üstə gəl B kvadratı ifadəsinə bölürdük. İndi bizim ifadədə bu tutaq ki, bir x ədədinə bərabərdirsə, hər iki tərəfi bizdə A 3-ə bərabərdir, B də 4-ə bərabər olduğunu görə, mənfi 4-ə bərabər olduğunu görə, onda hər iki tərəfi kök altında 3-ün kvadratı, üstə gəl mənfi 4-ün kvadratı, o da 16 bərabərdir, 5. Kök altında 25 olur, 5. Deməli, hər iki tərəfi 5-ə bölmək lazım. Onda bu ifadəmiz olar 5-də 3 sinus alfa çıxılsın 5-də 4 kosinus alfa bərabərdir 5-də 1 x alarım. Buradan isə əgər 5-də 3 əgər 1 kosinus fiyə bərabərdirsə, kosinus fiyə bərabərdirsə, yəni 1-dən kiçiksə, onda bu hansısa bir kosinus fiyə uyğundur. Kosinus fiyə bərabərsə, onda sinus fi bərabər olar
kök alt, plus minus kök altında 1 çıkılsın sinüs kvadratı fi, kosinüs kvadratı fi trigonometrinin esas beraberliğine göre. Buradan da bu beraber olur plus minus kök altında 1 çıkılsın 5'li 3'ün kvadratı 1 çık. 5'li 3'ün kvadratı 25'te 9. Bu da beraber olur plus minus 5'te 4'e. Şimdi bizim misalda gördük ki burada menfi 5'te 4'e beraberdir. Onda götürmeliyiz sinüs fi menfi 5'te 4'e beraberdir. Yani kosinüs fi demek bunun altında yazmayla birbaşa yani 5'te 3'ün altında yazmışım. 5'te 3 kosinüs fi'ye beraberdir. Onda sinüs fi de beraberdir menfi 5'te 4'e. Şimdi bunları bizim bu beraberliği de nezere alsak 5'li 3'ün yerine kosinüs fi yazalım. Onda beraberliğimiz olar sinüs alfanın kabağı geçirsek sinüs alfa kosinüs fi 5'li 3 yerine kosinüs fi yazırız. Üste gel sinüs fi kosinüs alfa. Yani sinüs fi menfi 5'li 4 olduğuna göre burada sinüs sadece olarak sinüs fi yazılır. Eğer menfi 5'te 4 yazsa yerine yine bu ifade alınır. Beraberdir 5'te 1 x'a. Bu ifade ise sinüs alfa kosinüs fi, sinüs fi kosinüs alfa. Bu ise sinüs alfa üstte yer fi demektir. Beraberdir 5'te 1 x'a. Her iki tarafı 5'e vursak bunda alınır 5 sinüs alfa üstte yer fi beraberdir x'a. Demek bizim ifade daha doğrusu x beraber oldu 5 sinüs alfa üstte yer fi'ye. Şimdi buradan da sadece olarak sinüs funksiyonu tavsiyelerini istifade edeceğiz. Sinüs her hansı bucağı alfa üstte yer fi her hansı bucağı olsa alfa üstte yer fi 1 ile menfi 1 intervalında alan kıymetler alır. Müsbet 1 ile menfi 1 intervalında. Her iki tarafı 5'e vursak burada olar 5, burada olar menfi 5, burada da olar müsbet 5. Yani bizim ifade 5 sinüs alfa diğer fi ans bura beraber oldu. En küçük kıymeti menfi 5 ile müsbet 5 intervalındadır. Yani bizim funksiyon ifade yani 3 sinüs alfa çıx 4 kosinüs alfa en büyük kıymeti oldu 5. En küçük kıymeti ise oldu menfi 5. Ben buradan yazmak olarak en küçük kıymeti oldu menfi 5'e. En büyük beraber oldu müsbet 5'e. Cevap kimi? Bunların ikisini götürebiliriz.